Bakının Nizami rayonunda 1991-ci il təvəllüdlü Sabirabad rayon sakini Ataş ləqəbli şəxs Şarlıq saraylarından birində keçirilən toy məclisində əvvəllər tanımadığı Bəhruz adlı şəxsə xəsarət yetirib. Hadisə 8 iyul 2023-cü ildə saat 23 radələrində Manisa Şarlıq sarayında baş verib. Şarlıq Ataş Şarlıq sarayının giriş qapısının da dayanmış, həmin tarixdə iştirak etdiyi toy məclisində tanış olduğu Bəhruza yaxınlaşaraq sonuncunu əvvəllər özünü ona polis əməkdaşı kimi təqdim etməsini cüzi səbəb kimi bəhanə edib, heç bir əsaslı səbəb olmadan bir dəfə yumruqla onun sifət nahiyəsindən qəsdən vurub. Hadisəni törədən Ataşın barəsində Cinayət Məcəlləsinin 127.2.3 ümumi təhlükəli üsulla və xulqanlıq niyyəti ilə qəsdən sağlamlığa az ağır zərər vurma maddəsi ilə ittiham elan edilib. Cinayət iş üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Ataş ona elan olunmuş ittiham üzrə özünü qismən təqsirli bilib. O bildirib ki, təxminən 10 ilə yaxındır müxtəlif restoranlarda ofisiant kimi fərdi olaraq fəaliyyət göstərir. Babam bibim nəvəsinin 8 iyul 2023-cü ildə nişan məclisi keçirildi. Qonaq kimi dəvət olunduğumdan Bakı şəhəri Nizami rayonunda yerləşən Manisa Şarlıq sarayında nişan mərasimində iştirak etdim. Məclisdə təxminən saat 18:00-da etibarən iştirak etmişəm. Bəy qohum olduğumdan orada olan masalara nəzarət edərək qonaqlara qulluq etmişəm. Orada masaların birində əyləşən, əvvəllər tanımadığım, adını Bəhruz kimi təqdim edən şəxs mənimlə görüşərək, özünü bəyin dostu, polis əməkdaşı kimi təqdim edərək, əvvəllər Yasama rayonunda yaşadığını, güya məni əvvəllər orada gördüyünü dedi. Sonra Bəhruzla bir masa arxasında əyləşib, ispirtli içki içdiyimiz vaxt, özünü baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinin əməkdaşı kimi təqdim edərək heç bir səbəb olmadan mənə hədə qorxu gəldi. Güya həmin idarənin zirzəmsinə apararaq mənə zor və ya fiziki güc tətbiq olunacağını dedi. Bəhruzun ispirtli içki təsiri altında olmasını bilərək onun dediyi sözlərə əhəmiyyət vermədim. Pis halda olduğundan ehtiyac varsa taksi ilə yaşadığı evə yola salmağı təklif etdim. Bəhruz buna etiraz edərək masadan aralaşdı, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, bir neçə vaxt sonra siqaret çəkmək məqsədi ilə Şarlıq sarayının çıxanda Bəhruzu görüb. Bəhruz restoranın qarşısında bir nəfəri ofisiantla söhbət etdi. Söhbət zamanı mənim də ofisiant kimi işlədiyimi deməsini eşidərək Bəhruza yaxınlaşdım. Mənə qarşı nə səbəbdən o cür sözlərin deməsini soruşdum. Bəhruz mənə səninlə mırtlaşıram və məzələnirəm dedi. Bu zaman aramızda sözlə mübahisə baş verdi. Həmin vaxt Bəhruzun sifətinin son nahiyəsindən bir dəfə yumruqla vurdum. Ətrafımızda olan digər tanımadığım şəxslər məni sakitləşdirdilər. Bəhruz isə Şarlıq sarayının həyətində tərk edərək naməlum istiqamətə getdi, deyə Ataş ifadəsində göstərib. Ataş qeyd edib ki, növbəti gün Bəhruz ona zəng edib və güya onun sifət nahiyəsində 5 barmaqla vurub, ona xəsarət yetirməsi nəticəsində Bakı şəhəri bir sayılı xəstəxanada əməliyyat olunduğunu, ümumilikdə müxtəlif dərmanların alınmasına görə 1500 manat pul lazım olduğunu, bununla bağlı şikayət edəcəyini deyib. Bəhruza maddi durumum pis olduğundan heç bir köməklik edə bilməyəcəyimi dedim. Növbəti gün mənə tanımadığım nömrədən zəng gəldi. Özünü Bəhruzun qardaşı Malik kimi təqdim edən şəxs qardaşının hazırda xəstəxanada olduğunu, əməliyyat üçün pul lazım olduğunu dedi. Mən mobil telefonumu Sabirabad rayonunda mobil telefon mağazalarının birində 141 manata satmışam. Atam da üstünə pul qoydu və Malik ilə Bakı şəhərinə görüşərək ona 300 manat vermişəm, deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. İş üzrə zərər çəkmiş Bəhruzun sözlərinə görə təxminən 4 aya yaxındır ki, Qran Neon Şarlıq sarayında fərdi olaraq ofisiant kimi iş
fəaliyyət göstərir. 8 iyul 2023-cü ildə mənimlə birlikdə ofisiant kimi işləyən Ceyhun adlı şəxsin nişan tədbirinin olacağından həmin tarixdə təxminən saat 21:00-da iş yerimdən çıxaraq birbaşa Ceyhunun nişan tədbiri keçirildiyi Manisa Şadlıq Sarayına getdim. Ora getdikdə məclisdə olan birlikdə işlədiyim və bir neçə tanıdığım insanları bəyin qardaşı Ələsgər masaya əyləşdirdim. Masada qonaqlarla qida məhsulları və spirtli içki qəbul etdik. Bir neçə saat sonra Ələsgərə yaxınlaşıb bəyin iş yoldaşı kimi təqdim edərək mikrofonla mənə xoş sözlərini deyib birlikdə rəqs etmək istədiyimizi dedim. Ələsgər zarafatla məclisi aparan tamadaya məni polis əməkdaşı kimi təqdim etdiyini dedi. Mən də tamadaya düzgün, yəni bəyin iş yoldaşı olmağımı tamadaya bilmədirməsini dedim. Yenidən masaya yaxınlaşaraq əyləşdim. Bir neçə dəqiqə sonra arxaya çönərək arxa masada əyləşən tanımadığım, lakin üz siması mənə tanış gələn şəxsi görərək onunla görüşdüm. Ona tanışlıq verdim. Əvvəllər Yasama rayonunda qaldığını dedim. Həmin şəxs də özünü ataş kimi təqdim etdi, deyə zərər çəkmiş ifadəsində göstərib. Zərər çəkmiş qeyd edib ki, daha sonra yenidən öz masasına əyləşərək ispirtli içki qəbul edib. Təxminən 20 dəqiqə sonra bayırda siqaret çəkmək niyyəti ilə masa arxasından çıxanda ataşla üz-üzə gəldim. Sonuncu məndən polis olduğumu soruşdu. Həmin şəxsə ofisiant və bəyin iş yoldaşı olduğumu deyərək bəyin qardaşı Ələsgərin zarafat etdiyini dedim. Onda həmin şəxsə mənimlə birlikdə işləyən Nurlan adlı şəxsə işarə edərək zarafatla sonuncunun da polis olduğunu dedim. Onunla xoş ünsiyyət yaradaraq güldüm. Sonra yenidən əyləşdiyim masa arxasına qayıtdım. Ofisianta bir şişə qabda olan 0,7 litr həcmində araq gətirdim. Təxminən 30 mg rumkanı süzərək həmin şişə qabdan dolu olan arağı buz qabının içərisinə qoymasını dedim. Ofisiant dediyimi etdi. Sonra təxminən bir neçə dəqiqə keçdikdən həmin şişə qabın buz qabının içərisində olmadığını gördüm. Üz-üzə oturan əvvəllər tanımadığım, lakin həmin məclisdə tanıdığım bəyin dostu Kamildən şişə qabda dolu olan arağı harada olmasını soruşdum. Kamil bu haqda xəbəri olmadığını dedi. Həmin məclisin bitmə vaxtı gəldikdə Kamillə birlikdə Şadlıq Sarayından çıxaraq giriş qapısının qarşısında siqaret çəkərək söhbət etdim. Bu an Ataş Şadlıq Sarayının giriş qapısından çıxaraq bizə tərəf gəldi və əlini çirmələyərək sağ əlinə qara rəngli dəqiq bilmədiyim, lakin 5 barmaq kimi soyuq silahın olmasını zənn etdiyim əşyanı barmaq hissəsinə keçirdərək qəflətən sifətimə sol nahiyəsindən bir dəfə yumruqla vurdu. Mən içki təsiri altında olduğuma görə bu cür hərəkəti gözləmədiyimdən bir neçə saniyəlik anlaqsız vəziyyətdə düşərək sifətimdə olan ağrıdan üz nahiyəmi iki əllə tutaraq gözlərimi yumdum. Gözlərimi açdı, yanımda heç kəsin olmadığını gördüm və Ataşın Şadlıq Sarayının həyətini tərk etməsini düşündüm. Oranı tərk etdim, deyə zərər çəkmiş ifadəsində göstərib. Zərər çəkmiş deyib ki, mobil telefon vasitəsilə Daxili İşlər Nazirliyinin 102 zəng məlumat verərək, zəng edərək hadisənin baş verməsini demək istəyib. Məclisdə olan iş yoldaşlarım yanıma gələrək, telefonu əlimdən alaraq ilk növbədə təcili tibbi yardıma zəng etməyi dedilər. Növbəti gün səhər saatlarında sifət nahiyəmin sol göz altının şişməsi, göyərti olmasının səbəbindən bir saylı Bakı şəhər klinik xəstəxanasına getdim. Orada həkimlər tərəfindən müayinə olundum. Məlum oldu ki, sol gözümün almacığı 3 yerdən sınıb. Xəstəxanadan çıxaraq yaşadığım mənzilə getdim. Evə çatdıqda Ataş adlı şəxsin mobil telefon nömrəsini taparaq sonuncu ilə əlaqə yaratdım. Orada nə səbəbdən məni vurmasını və mənə yetirdiyi xəsarət nəticəsində əməliyyat pulunu ödəməsini dedim. Həmin şəxs mənə cavab olaraq sən polissən və sənin hərəkətlərindən xoşum gəlmədiyi üçün vurdum. Get polisə şikayət et kimi sözlərini deyərək dəstəyi astı. İyulun 10-da yenidən həmin xəstəxanaya getdim, orada sifət nahiyəmdən cərrahiyyə əməliyyat olundum, deyə zərər çəkmiş ifadəsinə belə yekun vurub.
Bu cinayət işinə Nizami rayon məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə təqsirləndirilən şəxs 2 il 5 ay 26 gün müddətinə azadlığın məhdudlaşdırılması cəzasına məhkum edilib, təqsirləndirilən şəxsin üzərinə müvafiq məhkəmə qərarı olmadan hər gün saat 22:00-dan növbəti gün saat 07:00-dək yaşayış yerini, habelə gün ərzində Sabirabad rayonunun ərazi hüdudları tərk etməmək, cəzanın icrasına nəzarət edən orqanın iş və ya təhsil yerini dəyişdirilməsi barədə əvvəlcədən məlumatlandırmaq, elektron nəzarət vasitəsini gəzdirmək və həmin vasitənin işlək vəziyyətdə saxlanılması üçün ona xidmət etmək vəzifələri qoyulub.